Əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günləri mən sizə daha bir yeni mənzilimizi çəkib təqdim edəcəm. Mənzilimiz yerləşməsi haqqında məsə qısaca olaraq məlumat verim. Mənzilimiz yerləşir Yeni Samalda, Albalı şar bağçasının yanında olan yeni tikilidə yerləşir. 12 mərtəbəli binanın 7-ci mərtəbəsindədir. Mənzilimiz 80 kvadrat sahəyə malikdir, qanuni 2 otaqdan ibarətdir. Mənzilimiz çox gözəldir, təmir olunub, təmirdən sonra bir müddət yaşayış olub, hal-hazırda mənzildə yaşayış yoxdur. İndi ətraf isə ətrafı olan əsas təqdimat təqdimata başlayaq. Gördüyünüz kimi bura bizim giriş qapımız yerləşir. Girişdən sola sanitar qovşanımızdır. Salon tərəf qovşağımız yerləşir ayra uqda. Mətbəximiz yerləşir, qonaq otağımız yerləşir və yataq otağımız yerləşir. Gördüyünüz bu hissə mənzilin dəhliz hol hissəsidir. Girişdən sağda belə, -belə bir fiziki qayıtov qarşılayır. Belə bir qarderob var. Əziz izləyicilər, mənzilimiz əşyaları ilə birlikə satılır, bütün əşyaları ilə birlikə satılır. Gördüyünüz kimi təhlizdə döşəmə paud parketlə, döşəmə çox ideal təmirdir mənzilimiz. İndi isə sizə sanitari qovşağımızı təqdim edirəm. Gördüyünüz bu mənzilimizin sanitari qovşağıdır. Bütün aksessuarların dətsun. Tam işləyə bilicətdir. bu bizim mənzilin digər sanitariya qovşaqıdır. Mənzilimiz sanitariya qovşağı tam təmirli, bütün aksessorlarla təchiz olunub, tam işlək vəziyyətdədir. Mənzilimiz çox gözəl təmir olunub. İndi isə sizə digər otaqları təqdim edim. Bura bizim mənzilimizin mətbəxidir. Gördüyünüz kimi geniş kvadrat şəkildə belə bir mətbəximiz var. Bütün aksessuarlar otomobildən təchiz olunub. Gördüyünüz kimi geniş sahəsi olduğu üçün mənzilimizdə mətbəxində belə bir stol da qoyulub. Yəni geniş sahəsi olduğuna görə belə bir 4 stolu qoyulub. Bu mətbəx mebelimiz quraşdırılıb, tam işlək vəziyyətdə, tam təzə formada saxlanılıb mətbəximiz. Mənzildə təmir vaxtı açıq ağ boyalar üstünlük verilib, açıq ağ boyalar seçilib mənzil üçün. Gördüyünüz kimi mətbəximizdə heyvanımız çıxışımız var. evamız şüşə pəncərlərlə bağlılıb. Əziz izləyicilər, mənzilimiz tam ideal təmirli bir mənzildir. Təhirdən sonra bir müddət yaşayışı olub, hal-hazırda yaşayırıq. Mənzilimizdə burası bizim mənzilimizin qonaq otağıdır. Həmçinin qonaqtağımız kvadrat şəkillidir. Geniş sahəsi var. Həmçinin döşəmə polod parketlə döşənilib qonaq otağımızda. Qonaq otağımızdan da eyvanımıza çıxışımız var. Mənzilin 2 ədəd eyvanı var. Həmçinin eyvan şəffaf plastik pəncərə ilə bağlanlıb. Mənzilimizin istilik sistemi, kombili, kombi aparatı var. Bütün bütün sistemlər vəziyyətdədir mənzilimizdə. Bura isə bizim məzilin yataq otağı. Yataq otağımız da yetərincə kvadrat, yetərincə sahəyə malikdir. Kvadrat böyükdür. Mənzil bütün əşyalarla birlikə satılır. Bəzi şəxsi əşyalar çıxacaq, qalan əşyalar qalacaq mənzildə. Mənzilimiz gün görən mənzildir, işıqlı mənzildir. Həmçinin döşəmə palt parketlənib, döşənlidir. Əziz izləyicilər, mənzilimiz çox gözəl, zənglə təmir olunub. Təmirdən sonra bir müddət yaşayış olub, hal-hazırda yaşayış yoxdur. Mənzilin qiyməti aşağıda şərh bölməsində qeyd olunacaq. Həmçinin əlaqə nömrəsi mənzil ilə maraqlanan şəxslər bizimlə əlaqə saxlaya bilərlər. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Yeni videoda görüşənədik.